yaxşı hazırlaşmışdı oyuna. Şükür Allaha ki, layiqli qələbəni qazandıq. Bütün oyun dalva-dal qələbə qazanamırıq, amma qələbəyə layiq oyun oynayırıq. Bunu biz demirik. Qutuya bastırır deyə bilərəm. Məncə qələbənin bütün ümidlərini Pavlovic bastırdı. Qələbə onu dayandırır və gəlir. Üzünə göndərib müşahidiniyə. Hücumun siqri ucunda məhz Namiq Ələsgərov oynayır. Çox yaxşı sezon. 11 metrli cərbə dərbəsi.